yolkam yolkam alışıyan, elim abam ışık olan. Heydər Əliyev Fondunun, uşaq evlərinin və internat məktəblərinin sakinləri. Bax bura, mənim nağılımdır. Mənim çoxlu dostlarım var. İndi görəcəksiniz. Bəzənib gəzəl Bakı. Cırtdan, bəlkə də biçim mahnı səsləndirək. Ağlı başında adam balası, sən ol kimi. Xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün yeni il şənliyi. Bütün dünya Azərbaycanlarını təbrik edirəm. Bununla da nağılımız gözəl sonluqla bitdi. Xeyir şərə qalib gəldi, birlik qələbə çaldı. 2 yanvar 12:30-da.